Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Xəzər TV-də yayımlanan təsir dairəsi verilişində iştirakçılar arasında dava düşüb. Axşam az xəbər verir ki, proqrama gələn Tərtər sakini Tariil adlı şəxs həm yerlisi Rasim haqda xoşa gəlməz sözlər işlədib. Tariilin sözlərinə görə həmin şəxs onların hamamlarında gizlənib və daha sonra oradan qaçıb. Həmin anlar müşahidə kameraları tərəfindən qeydə alınıb. Sözügedən görüntüləri Tariil verilişə təqdim edib. Proqramın yayımı bitdikdən sonra tərəflər arasında söz savaşı başlayıb. Onlar daha sonra əlbəyaxa dava ediblər.